Herkese selam əziz izleyiciler. Bugünleri Aygün Məcidovanın riyaziyyatdan testler ve saatinin növbəti testini izah edirəm. Test 23, səhifə 25'e geldik. Gəlin görək, buradaki tapşırıqlar necə verilib. Birinci tapşırığımıza baxaq. Aslında çok asan tapşırıqlardır. Ama yine de dediğim kimi asan olsa da her birinin izahını vereceğim. Nedir? Birinci de düzgün cevabı seçin. 2 onluq 5 təklik, 1 onluq 6 təklik. Gəlin bunları qeyd edək. 2 onluğumuz dedik nəyə bərabər idi? 20-yə. 5 təkliyimiz isə üstünə gəlirəm 5. Neçə edir? 25. Yəni 2 onluq 5 təklik. Yəni ədədi bu şəkildə də qeyd etmək olar. 1 onluq 6 təklik. 1 onluğum ona bərabərdir. 6 təklik deyirsə elə olduğu kimi də qeyd edirəm. Yəni 6. Cavab 16 edir. Yəni bu nə deməkdir, əziz şagirdlər? İstənilən ədədi ya olduğu kimi yazarsınız, ya da mərtəbə qiymətlərini, adlarını deyərək yaza bilərsiniz. Misal üçün, bunun mərtəbə qiyməti neçədir? Təklikdir. Yəni mərtəbəsinin adı nədir? Təklik. Birin mərtəbəsinin adı nədir? Onluq, aydındır mı? 1 onluq, 6 təklik. Bu şəkildə də yaza bilərsiniz, ədədin özünü də yaza bilərsiniz. Deməli, 25 və 16 hansı variantdır? C variantı olacaq. İkinci testə baxaq. Onluğun ən böyük bir rəqəmli ədəd. Ən böyük bir rəqəmli ədədimiz neçədir? Əlbəttə 9-dur. Onluq deyirsə, onda mən burada necə qeyd edəcəm? Onluq deyirsə, demək, mən onun yanına 0 əlavə edərək qeyd etməliyəm. Deməli, 9 onluğum 90-a bərabərdir. Təklik isə 7 olan ədəd hansıdır? Üstünə gəlirəm, edər 97. Doğru cavab C variantı olacaq. Üçüncü tapşırığa baxaq, hansı bənddə işarələr düzgün qoyulmuşdur? A variantında 64 müqayisəm kiçikdir. Deyir 64 46-dan kiçikdir. Xeyr, yanlışdır. Deməli A variantı yanlışdır. B variantında 64 böyükdür 46, bəli bu doğrudur. 80 böyükdür 18, bəli bu da doğrudur. 28 kiçikdir 82, bəli bu da doğrudur. Deməli düzgün olan B variantı olacaq. C variantında 64 bərabərdir 46. 80 böyükdür 18. Bu yanlışdır. Bəli, bu doğrudur. 28 bərabərdir 82. Bu da yanlışdır. Deməli, doğru variantın B variantı olacaq. Dördüncü tapşırığa baxaq. Bərabərsizliklərin hansında səhvə yol verilmişdir? 13 çıxılsın 4. Baxın, burada bir ifadə verilibdir. 13-dən 4 çıxdıqda qalar 9. 9 nədir? Böyükdür 8-dən. Doğrudur bu? Bəli, doğrudur. 8 üstə gəlinsə 9 edər 17. 17 deyir, böyükdür 16-dan. Doğrudur mu? Bəli, doğrudur. 12-dən 5 çıxsaq 7 böyükdür 7. 7 7-dən böyükdür. Əlbəttə xeyir. Bərabərdir. Deməli, səhvə harda yol verilib? Burada yol verilib. 5-ci tapşırığımıza baxaq. 67-dən 10-10 geriyə saydıqda 3-cü addımda hansı ədədi deməlisiniz? Baxın, belə bir ədəd oxu çəksək. Gəlin, lövhəmizi təmizləyək. Belə bir ədəd oxu çəksəm, 67-ni burada qeyd etsəm, mənə deyir ki, geri. Geri deyirsə, mən geriyə qeyd edəcəm. Düzdür mü? Neçə addım? 3 addım. 1, 2, 3. Deyir ki, geriyə saydıqda 3-cü addımda hansı ədəd deməlisiniz? Neçə geriyə saymalıyam? 10-u. Onda belə çıxır ki, 67-dən geriyə gedirəmsə, əlbəttə çıxacam. 67-dən 10 çıxsam, qalar 57, geriyə gedirəmsə. 57-dən 10 çıxsam, qalar 47.
47'den de 10 çıxsam, qalar 37. Eğer irəli saydıq da desəydi, onda olardı 67'nin üzerine 10 gelseydim 77, 87, 97. Aydındır mı? Bu şekilde mən irəliləmiş olardım. Geriye dediyinə görə mən geriye qeyd edirəm. 57, 47, 37. Hansı ədəd deməlisiniz? 37. Üçüncü 37'dir deyə 37'ni deməliyik. Altıncı tapşırığımıza baxaq. Qonşu ədədləri yazın. Qonşu ədədlər ümumiyyətlə ədədin sağında və solunda qeyd olunmuş ədədlərə deyilir. Aydındır mı? Misal üçün, 5'in qonşuları hansıdır? Əlbəttə özündən əvvəl və sonra gələn ədədlər. Özündən əvvəl olan 4, sonra isə 6. Deməli, 5'in qonşuları 4 və 6'dır. Üzürlü sayın. Mesajlar imkan vermedi. Devam edelim. Demek ki 32'nin qonşuları hansı olacak? 31, özündən əvvəl 31, özündən sonra isə 33 olacak. 48'in qonşu ədədləri, özündən əvvəl 47, özündən sonra 49. 90'ın qonşu ədədləri, özündən əvvəl 89, sonra 91. 78'ninki isə 77 özündən əvvəl, sonra isə 79 olacaq. Gəldik 7-ci testimizə. Məhçul ədədlər neçəyə bərabərdir? Gəlin, yəni məhçul ədəd burada gördüyünüz kimi bu tənlikdir. 95-dən 16-nı çıxsanız həqiqətən də görəcəksiniz ki, tənlik halına gəlir. Gəlin qeyd edək. 95 çıxılsın məhçul ədəd bərabərdir. 95'dən 16 çıxdıqda qalar 79. Deməli, nə oldu burada? Azalan, çıxılan fərq. Məhçul çıxılanı taparkən nə edirik? Dedik ki, azalandan fərqi çıxmalıyıq. Yəni 95'dən çıxaram mən 79'u. A da bərabərdir. Qalar 16. Deməli, birinci də məhçul ədədim 16. İkincini hesablasam, yenə bunu tənlik halına gətirsəm, Y çıxılsın 16, bərabərdir. 68-dən 16 çıxdıqda qalar, deməli 8-dən 6, 52 qalar. Deməli, nə oldu burada? Azalan, çıxılan fərq. Məhçul azalanı taparkən nə edirik? Fərqin üzərinə çıxılanı gəlirik. Yəni, 52 üstə gələk 16. Y də bərabərdir. 52-nin üzərinə 16 gəldikdə cavab edər 68. Elə eyni ədəd olmuş olacaq. Deməli, burada isə nəymiş? Məhçul ədədim 68 imiş. 16 və 68 elə burada da verilibdir. Cavab B variantı olacaq. Belə, indi isə keçək növbəti məsələyə. Avtobusda 18 sərnişin var idi. Bir neçə sərnişin dayanacaqda düşdükdən sonra avtobusda 12 sərnişin qaldı. Dayanacaqda neçə sərnişin düşmüşdü? Hansı tənlik məsələnin həllinə uyğundur? Gəlin ilk öncə lövhəni təmizləyək. Aha, qeyd edək. Nədir? Avtobusda 18 sərnişin var idi. Bir neçə sərnişin dayanacaqda düşdükdən sonra avtobusda 12 sərnişin qaldı. Deməli, 18-i var idi. Çıxılsın. Neçəsi düşdü? 12, A. Bilmirəm neçəsi düşdü. Məhçul ədəddir. Bərabərdir. Neçəsi qaldı? 12-si qaldı. Dayanacaqda neçə sərnişin düşmüşdü? Deməli, azalan çıxılan fərq. Məhçul azalan çıxılan taparkən nə edirdik? Azalandan fərqi çıxırdıq. Yəni, işarə olduğu kimi qalırdı. Əlbəttə, bizdə burada məhçul ədədi soruşmur. 18-dən də 12 çıxdıqda 6 deməli, dayanacaqda 6 nəfər düşmüşdü. Tənliyim isə 18 çıxsın x bərabərdir 12. Yəni bu şəkildə qurulmuş olacaq.
Belə. Doğru variant B variantı olacaq. Növbəti testimizə keçək. Hansı bənddə 9-cu testə baxırıq. Hansı bənddə ardıcıllıq daha 3 addım davam etmişdir? Gəlin görək, hansı ardıcıllıqla davam edibdir? 12-dən sonra 16, 20, 24. Neçə vahid artı-artı irəliyibdir? 12-nin üzəri neçə gəldikdə 16 edər? Əlbəttə 4 gəldikdə. Deməli, 4 vahid artıbdır. Bu daha çox məntiqdir. 16-nın üzərinə 4 gəldikdə 20, 20-nin üzərinə 4 gəldikdə 24. Neçə addım istəyir? 3 addım. Yəni, burada 3-ünü də biz qeyd etməliyik. 24-ün üzərinə 4 gəldikdə 28, 28-in üzərinə 4 gəldikdə 32, 32-nin üzərinə 4 gəldikdə 36 edər. Deməli, 3 addım hansı variantda qeyd olunub? 28, 32, 36. B variantında qeyd olunub. 10-cu testimizə baxaq. Buraxılmış ədədləri tapın. Burada da gördüyünüz kimi yenə tənliyi şəklində verilibdir. Sadəcə olaraq, simvol olaraq nöqtə qeyd olunubdur. Gəlin hesablayaq. Nöqtələr üstə gələk 37 bərabərdir 81. Bərabərin ifadənin solunda və yaxud da sağında verilməsi sizi çaşdırmasın. Yəni, necə bilirsinizsə, o şəkildə də tənliyi işləməyə davam edin. Burada nədir toplanan toplanan cəm? Məçhul toplananı taparkən nə edirik? Cəmdən məlum toplananı çıxırıq. Yəni, 81-dən çıxacam 37-ni. Deməli, məhçul ədədim bərabərdir. 81-dən 37 çıxdıqda qalar 44. Belə, birinci məhçul ədədim 44. İkinci məhçul ədədimi tapsam, azalan çıxılan fərq. Məhçul azalanı taparkən dedik, nə edirik? Burada qeyd edəcəm. Azalan bərabərdir. Fərqin üzərinə çıxılanı gələcəm. Yəni, 54-ün üzərinə çıxılanı daha doğrusu. Aha, doğru deyirəm də. Çıxılanı gələcəm. Fərq üstə gəl çıxılan. Məhçul ədəd bərabərdir. 54-ün üzərinə 29 gəldikdə qalacaq 83. Deməli, ikinci məhçul ədədim 83. Növbətini hesablasam, azalan, çıxılan, fərq. Məhçul çıxılanı taparkən dedik, nə edirik? İşarə olduğu kimi qalacaq. Yəni, azalandan fərqi çıxaram. Məhçul ədədim bərabərdir. 91-dən 71 çıxsam, qalar 20. Deməli, birinci məhçul ədədim 44. İkinci məhçul ədədim 83, üçüncü məhçul ədədim isə 20. Hansı variantda verilib? A variantında qeyd olunub. Bu qədər əzizləyicilər. İzahın sonuna gəldik. İzlədiyiniz üçün təşəkkürlər. Videonu bəyənməyi, fikirlərinizi bildirməyi, həmçinin kanala abunə olmağı unutmayın. Növbəti videoda görüşərik.